Misirin Xarici İşlər Naziri Sameh Həssən Şükri və Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi ilə Misir Ərəb Respublikasının Gənclər və İdman Nazirliyi arasında gənclər və idman sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu və Azərbaycan Respublikasının Bakı Şəhər İcra Hakimiyyəti ilə Misir Ərəb Respublikasının Qahirə Qubernatorluğu arasında dostluq və əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Xarici İşlər Naziri Sameh Həssən Şükri və Azərbaycanın Energetika Naziri Pərviz Şahbazov Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Misir Ərəb Respublikasının Elektrik və Bərpa Olunan Enerji Nazirliyi arasında elektrik və bərpa olunan enerji sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Xarici İşlər Naziri Sameh Həssən Şükri və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi ilə Misir Ərəb Respublikasının Sərmayə və Azad Zonalar üzrə Baş Qurumu arasında 2024-2025-ci illər üzrə birgə fəaliyyət planını imzaladılar. Misirin Neft və Mineral Ehtiyatlar Naziri Tariq Əhməd Əlmulla və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Neft və Mineral Ehtiyatlar Nazirliyi arasında əməkdaşlıq haqqında niyyət protokolunu imzaladılar. Misirin Beynəlxalq Əməkdaşlıq Naziri xanım Rahiyə Əlmaşad və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Beynəlxalq Əməkdaşlıq Nazirliyi arasında təcrübə mübadiləsi haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Rabitə və İnformasiya Texnologiyaları Naziri Amr Talat və Azərbaycanın Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi arasında informasiya və kommunikasiya texnologiyaları sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar.